Qardaş soruşur ki, nəyə görə bu belə bəlalar Türkiyənin başına gəlir və başqa ölkənin başına gəlmir? Yəni, nəyə görə sırf müsəlman ölkəsinin başına gəlir? Birincisi deyirik ki, tək müsəlman ölkəsinin yox, başqa ölkələrin də başına gəlir. Yəni, sadəcə olaraq, misal üçün Amerikaya, yəni, neçə vaxtdan bir, yəni tez-tez fırtınalar baş verir. Tez-tez böyük dağıntılar, böyük sellər yaranır orada. Şərt deyil, təkcə zəlzələ olsun. Yəni, orada da dəhşət qırğınlar olur. Hətta il cəhətdən hesablasan, oradakı qırğınların sayı daha çoxdur, nəinki, yəni müsəlman ölkələrində olanların. Bu bir. Həmçinin müharibələr onların da başına gəlir. Necə ki, biz müşahidə edirik, yəni onlar yəni bir-birinə, Allah da bir-birinə musallat edib onları, qırırlar bir-birini. Və Allah həmişə bir-birilərinə başını qatsın onların. Hətta müsəlmanlar onların şərindən salamat olsunlar. Amma sual odur ki, nəyə görə sırf yəni, müsəlman ölkəsində olur, Türkiyə kimi misal üçün. Allah Türkiyə yəni ölkəsinə salamatçılıq versin. Yəni birinci hədisdə gəlib ki, inna Allah izə əhəbbə qovmən ibtələhum. Fəmən radiyə fələhu rıda. Fəmən səxatə fələhu suxd. Əgər Allah bir qövmü sevərsə, onlara imtihan göndərər. Kim səbr eləyərsə, yəni razı qalarsa, Allahın razılığı var ona. Kim əgər qəzəblənərsə, narazılıq eləyərsə, Allahın qəzəbi var ona. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, insanların Peyğəmbərlərə ən yaxın olanları, yəni ən çox bəla görənləridir. Sonra onlara oxşayanlar, sonra onlara oxşayanlar. Ona görə, yəni, görürsən ki, Allah Azəbə Cəllə sevdiyi insanları imtihan edir. Yəni, imtihan görürsən, tək asiliklərə görə yox, dərəcələrin qalxması üçün də olur. Və üçüncü də, müsəlman ölkələrində olan bəzən elə, yəni, yəni çirkin əməllər var ki, pis əməllər var ki, o qədər şirklər var ki, görürsən, heç kafir ölkələrində yoxdur. Və bəzən görürsən ki, həmin kafir ölkəsi ümumi olaraq bəlkə də fitrət əhlidir, çatmayıb. Hansısa bir kafir ölkəsi çatmayıb ona. Yəni, necə deyək ki, fitrət əhlidir? Ola bilsin, eşidib, amma pis eşidib. Doğru din kimi eşitməyib. Terror kimi eşidib, İslamı və yaxud da pis çatdırıblar. Belə də davam edirlər. Və onlarda müsəlmanların əhli güclü, yəni əleyhinə güclü dəvət gedib və onlar üzürlü ola bilərlər, Allah bilir bunu. Elm Allah qatındadır. Çünki, yəni hədisdə gəlib kim, yəni bu ümmətdən, yəni dəvət ümmətindən, yəni Yahudi və Xristiyanlardan məni eşidib, məni iman gətirməyən cəhənnəmdədir. Yəni, eşidib orada, yəni nə haqda? Həqiqətən haqq Peyğəmbər olduğunu eşitsə, yəni. Aydın mı? Necə ki, İbn Həzm Rahimullah deyir ki, əgər eşitməsə üzüldür. Yəni, eşitməməklə pis eşitmək eyni bir şeydir də. Vay eşitdi ki, belə bir adam var, ancaq pisliyə çağırır insanlar. Elə deyil mi? İkisi eyni şeydir. Ona görə üzürlü ola bilər, ola bilər. Biz demir ya, onlar üzürlüdürlər müəyyən kəsə. Fitrət əhli məsələsi Allaha qaldı. Ha. Amma onlar bəli, dünyada onlar kafirdir. Yəni, onlara demək olmaz yəni. Hətta fitrət əhli barədə bu təyini çətindir bunun. Fitrət əhli barəsində hələ ixtilaf var. Alimlər arasında ki, müsəlmanlar yoxsa kafirdirlər, ixtilaf var. Ha. Amma yəni o kəslər ki, özlərini xristianlığa nisbət edir. Biz deyirik ki, onlar yəni qeyri-müsəlmanlar kafirdirlər onlar. Amma ki, ola bilsin ki, müəyyən üzürlər var. Aydın mı? Və həmçinin ola bilər ki, orada da müəyyən müsəlmanlar yaşayır. Allah müəyyən müsəlmanlara orada dəvət gedir. Və bəzi kafir ölkələri var ki, Allahın dininə, saf əqidəyə, doğru mənhəcə orada daha çox insanları dəvət edirlər. Nəinki mühasıb müsəlman ölkəsində. Görürsən, həmin müsəlman ölkəsində və qeyri-müsəlman ölkələrində ancaq xurafat, şirk, bidət, cəfəngiyat, yəni belə xurafatlara çağırırlar insanlar. Ora bəla gəlməsin, nətər olsun. Aydın o. Ona görə yəni Allah qorusun, yəni düzgün adın oldu yəni. Yəni səbəblər odur. Allah bilir. O bəlanın səbəbi də dostu düşməndən tanımaqdan ola bilər. İçkin bəla gələndə hansı dövlət, hansı Bəli, bəli, bəli. Yəni, biz yəni əlimizdən gələni qonşu ölkə üçün, dost ölkə üçün, qardaş ölkə üçün əsirgəməməliyik qardaşlar. Hər bir müsəlmana vacibdir ki, orada olan müsəlman qardaşlarına, hətta müəyyən günahkar insanlar olsa belə, yəni bu şeyə, bu məsələdə o şeyə axtarılmır. Bəla gəlib, günahkara da yardım eləməlisən kimə də, yəni bəlkə sənin günahına görə gəlib. İkincisi,
insan özünü qırağa qoyub onlarda günah görməli deyil. Çünki yəni hədisdə gəlir ki, kim desə ki, insanlar həlak olub, yəni günahlar içində batdı, birinci həlak olan elə onun özüdür. Çünki bu insan özündə günahları görür. Yəni insana kifayətdir ki, özündə olan günahları görüb onunla Allah'a tövbə eləsin. Kimdəsə axtarmasın. Sadəcə olaraq nəsihət ümumi olunur ki, insanlar xəbərdar olsun bu şeylərdən. Və kömək lazımdırsa, yəni kömək olunmalıdır. Könüllər lazım olsa gəlib kömək olunmalıdır. Yardım olunmalıdır. İstir pul cəhətdən, yardım cəhətdən, istir hər hansısa bir şey cəhətdən. Yəni mütləq onlara yardım olunmalıdır. Yəni Allah qorusun, yəni o müsəlmanlar oradakı Allah yardım etsin. Şükür Allah'a ki, yəni həqiqətən müsəlmanlarda bir-birinə yardım etmək qeyrəti var. Yəni o namus müsəlmanlarda var, elhamdülillah. Həqiqətən biz gördük ki, yəni orada onların aeroportları insan əlindən yer yox idi. Yəni hamısı onlara köməyə gəlmişdi. Hamısı. Bu da elhamdülillah müsəlmançılığın yəni əlamətidir. Görürsən insanlar, hətta o dağıntılar altında kimsə gəlib, kiməsə də təhlükə ola bilər. Gəlib yardım edənlərə təhlükə ola bilər. Amma yenə görürsən ki, həyatını təhlükəyə atır gəlir, yəni müsəlman qardaşını yardım eləmək üçün, çıxartmaq üçün. Yəni necə ki biz ayə oxuduq bu hədisdə ki, mən nəfəsəm müminin qurbatan min qurabi dunya nəfəsəllahu anhu qurbatan min qurabi yawmil qiyamah. Kim bir müsəlmanı bir dünya sıxıntılarından birini aradan qaldırarsa, Allah onun axirət sıxıntılarını aradan qaldırar. Həmçinin onların köməyində olduğumuz üçün Allah da bizim köməyimizdədir. Və kim bir müsəlmanın dünya sıxıntısını aradan qaldırarsa, Allah dünyada və axirətdə onun sıxıntılarını aradan qaldırar. Bu nə üçün idi? Yəni onlara kömək eləmək lazım, yardım eləmək lazım. Xüsusən belə vaxtda ehtiyac vaxtı. Allah bir daha doğrusu. Amin.